Salam hörmətli izləyicim, Qəbələ rayonu Varnam qəsəbəsində həm isti hovuzu, həm isti jacuzzi olan ofrem evimizi çəkib təqdim edirəm sizə. Sahibinin nömrəsi 055 253 35 30 olan bu evi bron etmək istəyənlər birbaşa sahibindən bu evi bron edə bilərlər. Xatırladım ki, isti hovuzun uzunluğu 8-in 4-ə, çöldə oturmaq üçün söhbətgahı, yəni manqalı, barbeküsü lazım olan bütün avadanlıqları var. Ev Qəbələ rayonu Vəndam qəsəbəsində magistral yola yaxın bir ərazidə yerləşir. 3 yataq otağı ümumilikdə 9 nəfərin rahatlıqla qala biləcəyi evlərdən biridir. Evin içərisində bilyardı mövcuddur, yüksək sürətli interneti və internet dəstəkləyən televizoru mövcuddur. Bu isə bizim ortağımız Azad bəydir və evdə hal-hazırda özümüz istirahət edirik. Bura evin girişi, bilyard, oturma yeri, studiya mətbəx, lazım olan bütün avadanlıqlar var. Bir yataq otağı, iki yataq otağı, üç yataq otağı və sanitar qovşaq. Buranın qonaqları hər zaman burada məmnun qalıb. Əlavə məlumat üçün yorumlarda yazın, zəng edin, gəlin qalın dincəlin. İzləmədə qalın, yeni paylaşımlarımız olacaq.